Azərbaycan bugünə kimi beynəlxalq münasibətlər sistemində kifayət qədər rola və təsirə malik idi. Ərazi bütövlüyümüzü öz gücümüzə bərpa etdik. Bundan sonra isə ölkəmiz beynəlxalq sistemdə tamam fərqli və aktiv xarakterdə tanınacaq. Bu sözləri hər gün açıqlamasında Elşad Mirbəşiroğlu deyib. Ətraflı növbəti sücətimizdə. Azərbaycan cəmi 44 gün ərzində şanlı tarix yazdı. Torpaqlarımız erməni işğalçılarından təmizləndi. Hər gün cəbhədən qələbə xəbərləri gəldi. Düşmən əlində olan kəndlərimiz, şəhərlərimiz bir-bir geri alındı. Bu günlər ərzində bütün dünya həm də Azərbaycan xalqının həmrəyliyinin, Ali Başkomandanına olan inamının şahidi oldu. Xalq dövlət vəhdətini gördü. Təbii ki, bundan sonra Azərbaycana olan hörmət daha da artacaq. Azərbaycanla əməkdaşlıq etmək istəyən ölkələrin sırası əhəmiyyətli dərəcədə genişlənəcəkdir. Çünki Azərbaycan öz gücü ilə yeni reallıqları formalaşdırmağı bacardı. Belə dövlətlərə də təbii ki, beynəlxalq müstəvidə xüsusi hörmət bəslənir. Nəzərə almaq lazımdır ki, işğaldan azad etdiyimiz ərazilərin böyük iqtisadi resursları mövcuddur. Bütün dünyanın maraq dairəsində olan zənginlikdən söhbət gedir. Onlar da bizim milli iqtisadi inkişaf dövriyəmizə qatıldıqdan sonra Azərbaycanın bütün mənalarda çox geniş resursları yaranmış olacaqdır. Bu baxımdan mən hesab edirəm ki, bundan sonraki mərhələdə Azərbaycan beynəlxalq münasibətlər sistemində əvvəlkindən də təsirli yerə və rola malik olacaqdır və bütövlükdə beynəlxalq problemlərin həllində, beynəlxalq təhlükəsizliyinin təmin olunmasında daha ciddi töhfələr vermək imkanına malik olacaq. Təsadüfi deyil ki, bugün dünyanın aparıcı dövlətləri və təşkilatları Azərbaycanı Cənubi Qafqazın təhlükəsizliyi qarantı, inkişaf mənbəyi adlandırır. Təkcə onu demək kifayətdir ki, Azərbaycanın iştirakı olmadan regionda heç bir strateji əməkdaşlıq platforması gerçəkləşdirilmir və bu uzaq perspektivdə belə görünmür. Kamal Hüseyindi, Fariz Şixəliyev, Space.